Salam, xoş gördük. Rusiya Xarici Naziri Lavrovun Azərbaycana 2 günlük səfəri başa çatdı. Səfər ərəfəsində Moskvadan Bakıda olarkən Rusiyanın baş diplomatının dilindən maraqlı və pozitiv bəyanatlar səsləndi. Eləcə Kremlin Yerevana təzyiq imkanlarını nəzərə alsaq, niyə prosesin uzanmasına və Ermənistanın pozucu fəaliyyətinə göz yumur, bir çox hallarda isə hətta dəstəkləyir. Əsas düyün nöqtələrindən birinə çevrilən Zəngəzur dəhlizi ilə bağlı Moskvanın mövqeyi nə dərəcədə aydındır və ən əsası Birləşmiş Ştatlar Dövlət Katibinin köməkçisi Don Frit İrəvanda olarkən Azərbaycan Minskov həmsədirliyi prosesini dəstəkləməsə də biz dəstəkləyirik və bu prosesdə iştirak edirik deyərək niyə həddini aşdı? Mövzunu studiyamızın qonaqları. Azərbaycan Naminə Alyans Partiyasının sədri Abutalıb Səmədov və Milli Cəbhə Partiyasının sədri Mavini Məhəmməd Əsədullahzadə ilə ətraflı şəkildə müzakirə edəcək. Hörmətli qonaqlar, xoş gördük, salamlayıram hər birinizi. Xoş gördük. Abutalıb müəllim, əslində Lavrovun bu səfərini, yəni belə deyək, bir neçə həftədir müzakirə olunur. Bizdən əvvəl Türkiyə İrəvanda olmuşdu, İranda oldu və maraqlı bəyanatlar oldu. Belə deyək, hər ölkənin özünə uyğun, xarakterinə uyğun, mövqeyinə uyğun bəyanatlar səsləndirdi. Amma diqqət çəkən bir məqam var. Mən istərdim ona toxunaq. Səfərdən bir gün əvvəl Rusiya Xarici İşlər Nazirinin sözçüsü Zaxarovanın bir briefingi mətbuat konferansı oldu və mətbuat konferansında bizim xoşumuza gələcək xeyli fikirlər səsləndirdi. Orada Dağlıq Qarabağ, daha doğrusu ifadəsi ilə bağlı Rusiya kanallarında, mətbuatında getmiş fikirlərə kəskin mövqeyini bildirdi və erməni jurnalistin qıcıqlandırıcı sualına bizim mövqeyimizə uyğun cavablar verdi bir çox hallarla bağlı. Əslində, belə deyək, Rusiyanın mövqeyində ciddi bir kardinal dəyişiklik mi baş verib, yoxsa əslində Lavrovu burada çətin suallar gözləməsin deyə, belə deyək ki, müəyyən qədər keçmiş səhvlərini malalayırdılar. Nə ilə bağlıdır bu mövqe dəyişikliyi? Əslində qalsa, Rusiyanın mövqeyində kəskin dəyişiklik olmasını demək məncə yanlış olardı. Yəqin xatırlayırsınız, Mirzayanın bundan əvvəlki Moskva səfərində hətta əsirlər məsələsini qaldıranda Lavrov açıq şəkildə deyir. Əsirlər noyabrın 10-una qədər olanlardır. Ki bunu ikinci bir dünya rəsmisi demədi. Özdə Mirzayanı pis vəziyyətdə qoydu. Yəni Rusiya bu cür bəyanatlar verir. Niyə verir? Çünki Azərbaycan və Türk ittifaqına dəyər verir. O münasibətlərinə dəyər verir. Və xüsusilə Qarabağ məsələsinə münasibətdə. Rusiya həm Amerika Birləşmiş Ştatlarına, həm Fransa nisbətən daha obyektiv mövqe tutur. Daha obyektiv mövqe tutur. Və bu erməniləri qorxudur. Və mən bir şey xatırlatmaq istəyirəm. Soçidə Rusiyanın vasitəçiliyindən söhbət düşəndə Azərbaycan istədi bunu. Azərbaycan prezidenti dedi ki, biz istəyərdik ki, bu danışıqlarda Rusiya vasitəsi olsun. Ancaq Paşinyan etiraz elədi. Biz istəmirik dedi. Biz istəyirik Minsk qrupu həmsədirləri olsun. Niyə? Hər dəfə deyirsən ki, Rusiya mənim strateji müttəfiqimdir. Və strateji müttəfiqin vasitəsi olmasından yaxşı nə ola bilər bir dövlət üçün? Nəyə görə istəmir? Çünki Qarabağ məsələsində Rusiyanın tutduğu mövqe təbii ki, Ermənistanı narahat edir. Ona görə bu prosesə Amerika Birləşmiş Ştatlarını və Fransanı qoşmaq istəyir. Və bu yaxınlarda Washington Post-da maraqlı bir yazı çıxmışdı. Ermənistan nəyə görə Minsk qrupunu istəyir? Belə bir izah vermişdilər. Rusiyanın təzyiqlərindən özünü qorumaq üçün. Çünki Rusiya yeganə dövlətdir ki, bu məsələdə Ermənistana kifayət qədər təzyiq imkanları var. Təzyiq imkanları var, təzyiq edilmir. İndi Mirzayanla bağlı o əsirlər məsələsini başa düşdü. Amma digər məsələlərdə nəzərə alsaq ki, kifayət qədər ciddi təsir imkanları, rıçaqlar var. Amma işə salınır mı? Və yaxud salınmırsa burada hansı maraqlar ön planda? Burada bu məsələ, mən hesab edirəm ki, düzgün dayandınız bu məsələnin üstə. Rusiya bu məsələnin ləngitməkdə maraqlıdır. Və hətta müharibədən sonra 17 noyabrda Putin müsahibə verəndə açıq şəkildə dedi, status məsələsinə gələcəkdə, hətta gələcək hakimiyyətlər baxa bilər dedi. Yəni, məqsəd nədir? Uzun müddətlə bu problemi bu şəkildə saxlamaq. Bəlidir, Damokl qılıncını hər bir ölkənin başında önünü saxlamaq. Və regionda mümkün qədər çox qalmağa çalışmaq. Bu da faktdır. Ancaq öbürsi tərəfdən də Azərbaycan və Türkiyə buna imkan verməz. Və Brüsselin də bu prosesə qoşulması Azərbaycan da buna dəstək verməsi onunla bağlıdır ki, biz Rusiya açıq şəkildə deyirik. Azərbaycan imkan verməz ki, sən istədiyin qədər bu məsələni uzadasan. Aydındır. Konkret mövqə tutulmalıdır. Sənin mövqeyin müəyyən məqamlarda bizi qani eləsə də,
sənin prosesi ilə gitmək istəyin, bizi qətiyyən mal. Ümumiyyətlə, mən Abdalı müəllimin mövqe ilə o qədər razı deyiləm. Çünki qeyd edir ki, Rusiya istəyir bu prosesə tövbə versin. Amma qəti şəkildə, baxın, Rusiyanın vasitəsi ilə 10 noyabr birgə bəyannaməsi, həmçinin 2021-ci ildə yanvar ayında kommunikasiyaların nəqliyyatının açılması, həmçinin sos bəyannaməsi imzalanır. Amma konkret olaraq Rusiya prosesi pozur və ancaq manipulyasiya edir. Baxın, Brüssel həmin 2021-ci ilin, dekabrın 15-ci, 2000 dekabrın 15-ci ilk Brüssel görüşü oldu. Və həmçinin fevralda, bu ilin fevralının 22-sində bir Brüssel-lə vasitəsində bir görüş, həmçinin aprelin 6-sında bir görüş. Göründüyü kimi burada əldə olunan razılaşmaları konkret olaraq Rusiya Cənubi Qafqazda öz mövqeyinə təhlükə hesab edir. Və aprelin 6-sında Brüsseldə konkret olaraq razılaşma əldə olunmuşdu. Putin çağırdı Paşinyan, dedi sən Azərbaycanla məsafə saxlamalısan, Azərbaycanla bu qədər sülhə getməməlisən. Razılaşmışdı aprelin sonunda sərhədlərin delimitasiya və demarkasiya prosesi. Bütün kütləvi informasiya çağırdı, dedi ki, sən məsafə saxlamalısın. Paşinyan harda oxudu? Bütün kütləvi informasiya. Nikol Paşinyan özü dedi, özü Nazirlər Şurasının iclasında, hətta parlamentdə qeyd etdi ki, bəli, Putin məni çağırdı, biz müzakirələr apardı və qeyd etdi ki, siz Azərbaycanla məsafə saxlamalısınız. Elə şey demirlər. Xeyr, konkret Putinin dilindən. Bəli, deyildi, deyilə də bilməz. Deyildi, mən bu konkret deyildi Abdalı müəllim. Deyilə bilməz elə şey. Siyasətçi, dövlət adamı elə şey deməz. Bir qəzet dedikodu şəklində onu yazdı. Əslində, mən sizə qəribə gəldi, amma ki, hər halda bu yəqin ki, oxuyub ki, deyil. Amma göründüyü kimi, mən oxuyub demişəm. Dövlət adam elə şey deyə bilməzsiniz, nə danışırsınız? Qeyd edib göründüyü kimi, yəni bu prosesdə Nikol Paşinyan dedi və yaxud demədi, konkret deyib. İkincisi, Rusiya ancaq pulsuzluq fəaliyyəti ilə məşğuldur. Lavrov Azərbaycana gəldi, niyə gəldi, nə apardı? Konkret olaraq Lavrov gəlmişdi ki, Cənubi Qafqazda Brüsselin vasitəsini tormozlasın. Çünki avqustun əvvəlində Brüsselin vasitəsiliyinə Azərbaycan-Ermənistan liderləri görüşməlidir və konkret əldə olunan razılaşmaları Ermənistan tərəfi yerinə yetirməlidir. Lavrov getdi Ermənistana. Orada öz təlimatını verdi və Azərbaycana gəldi. Təbii ki, cənab prezident İlham Əliyev Moskvanın təlimatı ilə hərəkət etmir. Amma Məhəmməd bəy, bir məqama istərim aydınlıq gətirəsiz. Ümumiyyətlə, Moskvanın mövqeyində son dönəmlərdə, məsəl üçün, oxşar sualı mən Abdalı müəllimə verdim. Müəyyən bir yumşalma hiss edirsinizmi nəyə görə? Mən konkret olaraq, yəni qərbdən fərqli olaraq, yəni müqayisə aparacaq. Yəni, əslində, qərbin özü də burada tamamilə mələk qismində, bilmirəm, təqdim eləmək olar, yoxsa yox, yəni, kifayət qədər qüsurları var. Amma status məsələsində, ondan sonra Dağlıq Qarabağ münaqişəsi filan onunla bağlı, yəni bu görüşdə hər hansı bir mövqeyində, fikrində bəyanat hiss etdinizmi və üstəlik Şəhidlər Xiyabanını ziyarət etməsi ilə bağlı, yəni o məqamın üzərində mətbuat çox dayandı. Əslində, bunun özü də bir jest kimi rəsmi Bakıya hesablanır. Ümumiyyətlə, Rusiya qarşı ciddi şəkildə qərbin sanksiyaları qüvvədədir. Bu dəqiqə Lavrov Avropaya gedə bilmir, Türkiyə, Ermənistan, Azərbaycan və Cənubi Qafqazda artıq Rusiya başa düşür ki, Azərbaycanla konkret oyun oynamaq olmaz. Türkiyə burada var, Türkiyə ilə Azərbaycan koordinasiyalı fəaliyyət göstərir. Müəyyən qədər korrektlər edirlər və Azərbaycan Şəhidlər Xiyabanı ümumiyyətlə xaricdən gələn qonaqlar üçün bu protokola salınır. Sadəcə olaraq indiyə qədər Rusiya bununla razılaşmayıb. Hə, indi müəyyən qədər özünü, sülh göyərçini göstərmək istəyirlər. İndi Mariya Zaxarova da müəyyən bəyanat verdi. İndi Minsk qrupu ilə bağlı qeyd edirlər ki, biz istəmirik artıq Minsk qrupun, belə elə Vaşington istəmədi və yaxud Frank Qərb istəmədi. Amma konkret olaraq Rusiya niyə Minsk qrupu ilə bağlı qeyd edir? Çünki bilir ki, ABŞ və Avropa İttifaqı, Cənubi Qafqazda Qarab, ümumiyyətlə, Ermənistan-Azərbaycan məsələsi Minsk qrupunu Rusiya ilə artıq müzakirə etməyəcəklər. Bunu çox yaxşı bildiklərinə görə belə bir açıqlamalar verirlər. Əlbəttə ki, bu protokoldadır. Nə olsun, Rusiyanın dövlət başçısı Vladimir Putin də Şəhidlər Xiyabanına dəfələrlə ziyarət edib, fəxri gül də qoyub, əkli də qoyub. Yəni, bu Azərbaycan dövlət protokoldur və gələn şəxslər buna əməl etməli, düzdür, öz ixtiyarlarındadır. Amma Rusiyanın bu siyasətindən
adlanmaq olmaz. Konkret olarak indiki Rusya prosesi tormozlayır. Azerbaycanla sərhədlərin delimitasiya, demarkasiya prosesini pozmağa çalışır Rusya. Lavrov gelmişti ki, hətta onlar xəritə ilə gəliblər Azerbaycana və öz xəritələrini Azerbaycana təqdim edirlər. Rusya hərbi kəşfiyyat idarəsində saxlanılır həmin xəritələr və konkret o xəritələr Ermənistanla Azerbaycan arasında sərhədlərin delimitasiya, demarkasiyasının pozuculuğuna xidmət edir. Və onlar o xəritəni təqdim etməklə konkret istəyirlər ki, Ermənistanla Azərbaycanın mövqeyləri əks olsun və sülh normallaşma prosesi gedməsin. Ümumiyyətlə, Rusiya Cənubi Qafqazda Ermənistanla Azərbaycan arasında sülhün əldə olunmasına qarşıdır və bunu Cənubi Qafqazda öz mövqeylərinin zəifləməsi kimi başa düşür. Həmçinin Avropa İttifaqının vasitəsilini konkret olaraq Mariya Zaxarova qeyd etdi ki, biz bundan narazıyıq. Və Ermənistan hazırda, baxmayaraq ki, indi Ermənistan Minsk qrupu deyir, Rusiyanın vasitəsini bir o qədər aptalı müəllim deyir ki, istəmir. Konkret olaraq Ermənistan Rusiyanın vasitəsiliyindən narahat deyil, konkret olaraq qəbul etmək istəyir. Soçi bəyannaməsi var. Bəyanatı var, Soçi'da. Rusiya da onu qəbul eləmir, bilirsiniz. Kazan o vaxt hələ münaqişə həll olunmamışdı, Kazan formulu var idi. O vaxtı tərəflər razılaşmışdı. Hətta sual elədilər ki, Rusiya imkan verəcək ki, Ermənistanla Azərbaycan Kazan formulunu həyata keçirsin, razılaşma əldə olunub. O vaxt Rusiya Minsk qrupunda həmçinin qeyd etmişdi ki, razılaşsalar da Kazan formulunda olsa, Rusiya buna imkan verməyəcək. Çünki Rusiya maraqları naminə deyil. İndi Rusiyada Soçi bəyannaməsi imzalanır, Moskvada görüşlər keçirilir. Gəl Rusiya yenə də imkan vermir ki, tərəflər arasında münasibətlər formalaşsın. Bilirsiniz, konkret olaraq Brüssel Azərbaycan və Ermənistanın liderini təqdim vasitəsiliyi dəvət edir Brüsselə. Deyir, gedin razılaşın. Ermənistanla Azərbaycan rəhbərliyi razılaşır. Ermənistan Azərbaycan. Yəni Avropa Parlamentinin bu günlərdə qəbul etdiyi bəyanat. Yəni o əslində elə Avropa İttifaqı Şurasının prezidentinin təşəbbüsünə, yəni orada məsələ erməni lobbisi var. Fransa müəyyən qədər sabotajla məşğul olur. Eyni məntiqlə Rusiyada da erməni lobbisini ayağına yazmaq olarmı? Yox, bunu erməni lobbisini ayağına yazmaq olmaz. Bu Rusiyanın imperiya siyasətidir. Dövlət siyasəti hesab edilir. Fransada bəli, lobbi var, erməni lobbisi işləyir. Avropa İttifaqının bugün vasitəçili olmasaydı, Rusiya konkret olaraq bizi həddini artıq təzir edərdi bu məsələdə. Abutal mən, yəni Lavrovun bu səfərində maraqlı bəyanatlar oldu. Ukrayna mövzusunda Azərbaycanın balanslı, tarazlı mövqeyinə görə bir təşəkkür elədi ki, bizi qanı eləyir. Amma bu kommunikasiya xətlərinin açılmasından bağlı çox maraqlı fikir oldu ki, biz hesab edirik ki, avtomobillərin və sərnişinlərin maniyyəsiz, konfortlu hərəkətinə əngəl yaradılmamalıdır. Yəni orada diqqət elədisə, ümumiyyətlə, bütün çıxış boyu dəhliz ifadəçisini işlətmədən. Yəni, burada söhbət nədən gelir? Ümumiyyətlə, Kremlin bugün Zəngəzur dəhlizi ilə konkret olaraq bağlı mövqeyi sizi qanı edirmi? Ümumiyyətlə, aydındır mı Moskvanın mövqeyi? Bilirsiniz, Vahid müəllim, bu ümumiyyətlə, biz peşəkar mübahisə aparırıq. Biz dedikodularla danışmamalıyıq. Yəni, faktlarla. Bayaq Rusiyalı Minsk qrupun həmsədrinin bəyanatını dedi, təhrif eləyirsiniz. Olmaz belə şey, bir dəqiqə. Olmaz belə şey. Ola bilər, siz oxumayıbsınız. Bir dəqiqə. Bir dəqiqə. Məhəmməd bəy, yəni, Amerikalı həmsədir. Sonra siz münasibət bildirərsiniz. Amerikalı həmsədir. Müsahibə verir. Deyir ki, mən Papovdan soruşdum ki, əgər qəbul eləsələr, Rusiya bunun icrasını təmin eləyərmi? Etməyəcək. O da dedi ki, əlbəttə yox. Anam, bunu Amerikalı həmsədir danışıb. Burada bir sözün də yerini dəyişdirmək olmaz. Olduğu kimi. İkincisi, Rusiya xəritələrlə gəlib deyirsiniz. Rusiyanı biz özümüz imzalayıb, məsləhətçisizmişik. Azərbaycan vasitəçi olaraq bəli. Və biz, təbiidir ki, həmin o xəritələr ki, baş ştabda saxlanılır, biz onlardan istifadə eləmək istəyirik. Baş qərargahda. Biz onlardan istifadə eləmək istəyirik. Və indiki şəraitdə bizim istifadə edəcəyimiz yeganə xəritələr oradadır. Ona görə, nə isə deyəndə bizim borcumuz onu əsaslandırmaqdır. Bax, dəhliz məsələsində də eyni bir məsələ var. Heç bilmirlər dəhliz nədir. Dəhlizə niyə bu qədər etiraz var? Çünki heç kimi üçün oxumur axı. Dəhlizlərin, beynəlxalq nəqliyyat dəhlizlərin rejimi dünyada müəyyən olunmuyor. Niyə qorxurlar bu dəhliz sözündən? Savadsızdırlar çünki. Ermənistan bir dəqiqə, savadsızdırlar çünki. Hamısı nə ilə müqayisə, deməli, baxır, deyir ki, Laçın dəhlizi var və orada yoxlanılmır. Bu, bəyanatın öz əksini tapıb, ona görə hələ yoxlanılır.
Ancak bu demek değil ki dəhlizlerde. İndi Şimal Cənab dəhlizleri yoxlanır burada. Tabii ki yoxlanır. Gömlük de var, sərhət xidməti de var. Bir kəmər, bir yol dəhlizi var. Yollar dəhliz yani, statusunda değil. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Dəhliz statusu ne demektir? Hayır. Status ne demektir ümumiyyətlə? Bilmədiyiniz şeyler danışın. Yo, bilirəm. Sizin başınıza, siz en azı sizin yaşınız kadar bu siyasetle məşhur olan adam var. Ona göre sözü deyəndə biraz məsuliyyətli olun. Dəhliz statusu ne demektir? Bilirsiniz. Var mı elə bir anlayış? Əlbəttə ki var. Harada var? Dəhliz statusu... Harada mənim, hansı sınıf mənim? Mən deyirəm, baxın, dəhliz statusu konkret olarak həmin dövləti müəyyən qədər suverenliyi orada olmayacaq. Kim deyir onu yani, sizə? Zəngəzur, məsələn, Zəngəzur dəhlizi, mən deyirəm, Zəngəzur dəhlizi, Zəngəzur dəhlizi Azərbaycana verilərsə, Ermənistan orada nə gömrük xidməti olacaq, nə də sərhət xidməti. Özünüzdən danışırsınız. Yox, özündən, bu konkret belə durur. Sadəcə olaraq Rusiya, Rusiya Federal Təhlükəsizlik Xidməti orada olur. Azərbaycan Elasının dəhlizində o nəzarət eləmir. Dəhliz verib, dəhliz verib orada. Bir dəqiqə imkan var. Azərbaycan dəhliz verib. Bir dəqiqə daha. Siz dəhlizin statusundan bağlı bir sənəd deyim dedim mənə. Dedim də. Hansı sənəddə? Bunlar hansı sənəddə təsdiq konkret olunur? Olaraq bunlardır. Beynəlxalq. Hansı sənədin adını deyim də bilirəm. Beynəlxalq müstəvidə qəbul olunan sənəd budur. Abdalı müəllim. Mən yenə sizə deyirəm. Bilmədiyiniz, bircə bilmədiyiniz şeylər danışmayın. Bir dəqiqə. Şimal cənuba da dəhliz deyirsiniz. Dəhliz bu fer bu dəhlizi. Sadəcə olaraq beynəlxalq nəqliyyat dəhlizidir. Bunu da bilmirsiniz. Nəqliyyat yoludur, kommunikasiya. Amma bir məqama mən istərdim aydınlıq kədə. Biz adi bax Lavrov Yerevanda səfərində qeyd etdi ki, dedi bəli biz Azərbaycanla Ermənistan arasında Naxçıvanla Şərqi Zəngəzur arasında nəqliyyatın kommunikasiya açılmasının tərəfdarıyıq. Amma burada sırf sadələşdirilmiş gömrük xidməti olacaq və konkret olaraq burada dəhliz statusu olacaq. Amma ona aydınlıq da gətirilmədi. Kəsində nədən gəlir? Amma Azərbaycan tələb elədi Zəngəzur dəhlizində. Cənab prezidentin də qeyd etdiyi kimi Zəngəzur dəhlizində İran da ona razıdır. Konkret olaraq Mehri də Zəngilandan, Ağbəddən keçəcək Naxçıvana, Mehri dəhlizi, Zəngəzur dəhlizində Ermənistan orada nə təhlükəsizlik qüvvələri olacaq, nə gömrük xidməti, nə də hər hansı bir polis qüvvəsi. Sadəcə olaraq Rusiyanın Federal Təhlükəsizlik Xidməti dayanacaq, Azərbaycan rahat gedib gələcək, Ermənistan orada suverenliyi olmayacaq. Biz bunu tələb edirik, dəhlizin statusu budur. Necə biz Laçında Ermənistana vermişik bunu və biz də tələb edirik ki, Ermənistan bunu bizə verməlidir. Yeri gəlmişdir. Prezident İlham Əliyevin bu günlərdə, səhv eləmirsə 9-cu qlobal forumda, səhv eləmirəmsə orada belə bir fikir işlətdi. Laçın dəhlizi yox, Laçın yolu. Yəni ola bilərmi əslində bu məsələ ilə bağlı gələcəkdə, hə, gələcəkdə ola bilər ki, status baxımından indi bizim mübahisə elədiyimiz məsələ ilə bağlı gələcəkdə biz də ora dəhliz deyil, artıq yol kommunikasiya xətti, artıq siyasət mi dəyişib? Yəni yoxsa təsadüfidir mi o söz? Dəhliz deyilsə də, amma heç vaxt dəhliz ifadəsi dövlətin suverenliyini inkar eləmir. Sadəcə olaraq biz bəyanatda bunu nəzərdə tutmuşuq, hələlik razılıq vermişik. Ancaq Zəngəzur dəhlizi hazır olmadığına görə eyni statusdur. Hər ikisində birində Rus sülməramları nəzarət edir, o birisində Rusiyanın Federal Təhlükəsizlik Xidməti nəzarət edir. Hər ikisində birində Ermənistan təhlükəsizliyə cavabdehdir, o birisində Azərbaycan cavabdehdir. Ancaq bir fərq var burada. Laçın dəhlizi müvəqqətidir. 5 ildən sonra Rusların, Rus sülməramlarının müddəti bitir. Və Rus sülməramları bu gün orada nəzarət edir. Yox, yox. Bir dəqiqə imkan verin. Bir dəqiqə imkan verin. Rus sülməramları gedəndən sonra kim nəzarət eləməlidir? Azərbaycan nəzarət eləcək, yəni dəhliz statusu olacaq. Ona görə 5 ildən sonra. Yol olacaq. Bir dəqiqə imkan verin. Buyurun. Ondan sonra yenidən baxılmalıdır deyirəm. Şimdi diqqətlə qulaq asın. Yenidən baxılmalıdır. Çünki Rus sülməramları orada müvəqqətidir. Bəli. Rus sülməramımız gedirsə, artıq dəhlizə kimin nəzarət eləməsi məsələsinə yenidən baxılmalıdır. Bəli. Və biz də Zəngəzura veriləcək statusu Laçına vermək fikrindəyik. Yəni bizim rəsmi Bakının fundamental tələblərindən biridir. Yəni ki, artıq ön planlarda. Üstəlik burada beynəlxalq nəqliyyat dəhlizlərinin statusundan bağlı sənəd yoxdur. Bu 70-ci illərdən başlayıb bu proses. Bu dəhlizlərlə bağlı məsələ. Ona yaxın dəhliz var. Və hər dəhlizin statusu dövlətlər arasında razılaşdırılır. Misal üçün Şimal Cənub dəhlizindən bağlı Hindistan, İran və Rusiya arasında 2002-ci il razılaşması var. Nə cür olmalıdır? Eyni şey Zəngəzur dəhlizinə dairdir, başqasına dairdir. Yəni o halda niyə bu qədər qorxurlar? Yəni nədir? Bir problem nədir? Ermənilər dəhliz sözündən qorxuya düşüblər. Niyə? Onların bir aldakı statusu suverenliyi gözlənilməz. Və çox qəribədir ki, Rusiyada, Avropa İttifaqında, Amerika Birləşmiş Ştatlarında eyni mövqedədir. Dəhliz, Zəngəzur dəhlizi
Ermənistanın suverenliyi gözlənilməklə çəkilməlidir. Hətta dəhliz sözü ümumiyyətlə işlətmirlər. Çünki ermənilər qorxur. Ancaq yenə də deyirəm, dəhliz ekstraterallığı nəzərdə tutmur. Bunlar bilmədiklərinə görə belə danışırlar, bilirsiniz? Yəni, doğrudan mı o heç bir? Təbiyyidir, dəhlizdən elə bir rejimi yoxdur. Yoxdur elə bir şey. Sadəcə olaraq bir Laçın dəhlizi nümunəsi var. Bunlar bundan qorxuya düşüblər ki, Laçın dəhlizində biz sərbəst gedib gəlirik. Sabah birdən Azərbaycanlılar da Zəngəzur dəhlizində eyni statusu alır. Aptalım əllim, siz dediyiniz, ermənilər də deyir ki, biz Zəngəzurda yol veririk, amma orada Ermənistanın gömrük təhlükəsi xidməti olmalıdır. Azərbaycan da buna razı deyil, biz qəti şəkildə buna razı deyil. Lavrov da... Yəni onda biz Laçında eyni belədik ki, adımlara vermişik. Biz Laçında biz onlara vermişik, Zəngəzurda da onu biz onlara tələb edirik. Biz müvəqqəti vermişik bunu. Hələlik, ora sürüs sülməramları nəzarət edir. Üç ildən sonra ora artıq yenidən baxılmalıdır. Tutaq ki, baxıldı növbəti 5 ildə uzadıldı. O vaxta qədər əgər Ermənistan Zəngəzur dəhlizinə eyni statusu vermək istəsə, biz də Laçın dəhlizinə verərik. Vermək istəməsə, ki, Azərbaycan prezidenti də dedi. Vermək istəməsə, onda eyni şey, yəni burada heç bir problem yoxdur. Demək istədiyim odur ki, bu Ermənilərin başladığı, qaldırdığı bu hay-küy və Qərbin də ona dəstək verməsi, aydın məsələdir ki, müəyyən qədər hələ biraz da davam edəcək, ancaq inşallah dövlətlər arasında Türkiyə, Ermənistan, Rusiya və Azərbaycan arasında razılaşma imzalananda son qərar onda verilecek. Yani siyasi değil. Üç stajyal, üç formatı var. Bunu Rusya, şimdi qeyd etmək istəyirəm. Bunu Rusya Xarici İşlər Nazirliyi Mətbuat Xidməti Maliyyə Zaharova da qeyd etdi ki, həmçinin Rusiyanın baş naziri Overçuk da qeyd etdi ki, biz üç stajyal, üç formatının reallaşmasında maraqlıyıq. Və Rusiya burada nə istəyir? Rusiya deyir ki, dəmir yol xətti çəkilsin, Zəngəzur dəhlizinin Zəngəzurdan keçsin, Mehirdən keçsin, ki, Ermənistan ərazisindən və konkret olaraq mənim nəzarətimdə olsun. Və mənim nəzarətimdə olsun, amma indiki status quo saxlanılsın. Necə yəni, sən Ermənistanla Azərbaycan arasında Zəngəzur dəhlizinin açılmasına imkan vermə, sərhədlərin delimitasiya, demarkasiyasına imkan vermə, Gürcüstanın Abxaziya, Cənubi Osetiyasını nəzarət işğalda saxla, amma denən ki, mən üstəgəl 3 formatını işləməsinə istəyirəm və bu prosesə danışıqlar aparmağa hazıram. Bilirsiniz, Rusiyanın burada məqsədi nədir? İndi Qərbin Rusiyaya qarşı konkret olaraq sanksiyaları qüvvədədir və Rusiya 3+3 formatını reallaşdırmaqla burada iqtisadi maraqlarını, həmçinin Cənubi Qafqaza Qərbin geostrateji maraqlarının qarşısını almaq üçün hədəfləyib. Yəni, bu prosesdə əgər Zəngəzur dəhlizinin açılmasına Rus imkan vermirsə, yalnız dəmir yol xətinə, Laçın dəhlizi ilə Sisyandan Naxçıvana gedəcək yolda adi rejim qaydasını tətbiq edirlərsə, əlbəttə ki, biz buna qəti qarşıyıq və 3+3 formatını indiki statusda işlənməsini də qəti Azərbaycan yəni, belə deyək, Lavrovun həmin dəhlizdən, həmin kommunikasiya xətlərindən, avtomobillərin, vətəndaşların maksimum komfortlu şəkildə, yəni artıq burada... Sadələşdirmiş yəni, o deməkdir ki, dəhliz kimi baxmırıq, statusu baxmırıq bizim üçün başqa. Və siz də hesab edirsiniz ki, əslində bu dəhliz məsələsi siyasi deyil, sırf texniki yəni, yöndən baxılmalıdır ona. Təbiyyidir ki, burada siyasi məsələlər də şübhəsindir. Rəcəb Tayyib Ərdoğan 2021-ci 22 sentyabrda bilirsiniz nə dedi? Putinin böyük dövlət adamlığı olmasaydı, Qarabağdan biz bu cür çıxa bilməzdik, dedi. Azərbaycan prezidentinin bəyanatı var. Ermənilər deyir, təslimçaqda qol çəkmək istəmirdilər. Biz və Putin məcbur elədi onu. Yəni, demək istədiyim odur ki, bir dəqiqə daha, mən prezidentdən istat gətirirəm sizə, prezidentə mi demək istəyirsiniz bunu? Bir dəqiqə imkan verin. Bir dəqiqə imkan verin. İmkan verin. Məhməd bəy, fikirlərin tamamlasın, aptalım. İmkan verin. Demək istədiyim odur ki, Rusiyanı tənqid eləyək. Ancaq arada gördüyü yaxşı işlər varsa, onları da deyək. Baxın, yanvar ayında 2021-ci il noyabr razılaşmasından 2 ay keçib. Bir dəqiqə imkan verin. Moskvada görüş oldu və kommunikasiyaların açılması məsələsi qoyuldu. Sonra ilin sonunda delimitasiya məsələsi qaldırıldı. Və yenə də deyirəm, düşünün, Paşinyan niyə istəmir ki, Rusiya burada vasitəsi olsun? Bir onu da götür qoy eləyin. Yəni, üstəlik, Azərbaycan prezidentinin 22 iyul bəyanatı var keçən il. Dedi ki, Qarabağ münaqişəsində münasibətdə
Rusya ile Azerbaycan arasında fikir ayrılığı yoktu. Bu çok ciddi ve kıymetli beyanat. Devlet başkanı. Yani strateji anlaşmadı. Ama reallıklar Azerbaycan prezidenti tenkit edilemez çünkü bir dakika, lazım olanda da eliyip. Tabii nöbetçi beyanatları hamı verir. Bazen kimlerse de tarifleyirik. Ancak bu büyük çok mesuliyetli beyanattı. Ona göre de Rusya'nın rolünü düzgün kıymetlendirin. Kusura beyanatın 10 Noyabr beyanatının imzalanması meselesinde. Rusya'nın vasıtasıyla dediniz. Türkiye'nin vasıtasıyla niye demişsiniz? Bu beyanatı hem de Türkiye'nin vasıtasıyla imzaladılar. Onu da okumuyorsunuz yakın yok, ki. Yok, Türkiye'nin vasıtasıyla okumuyorsunuz. Çünkü okumursunuz. Bir dakika. Siz okumuyorsunuz. Bir dakika. Bir dakika. Bir dakika. Bir dakika. Bir dakika. Sözünü. Sef danışırsın. Bir dakika. Bizi Türkiye'nin Azerbaycan çok istedi. Türkiye orada vasıtası olsun. Rus imkan vermedi. Hatta Türkiye istedi ki Lasın dəhlizində Rus sülmeramlarla Türkiye sülmeramları eyni patrol xidməti aparsın. Bir dəqiqə imkan verir. O da qəmrəni bitirim, sonra bu dəyərli sözlərinizi deyərsiniz. Buyurun. 17 noyabr 2020-ci il. Həmin bəyanatın imzalanmasından 7 gün keçib. Amerika dövlət katibi Pompeo və Le Drian görüşdülər Fransanın Xarici İşlər Naziri. Orada verilən bəyanatı oxudunuz mu? Nə dedi orada Pompeo? Deyə bilərsiniz mi? Deyin, deyin, eşitiriz. Yox, oxumuyorsunuzsa, onların, deyin, deyin. Onda bilən adamla mübahisə eləməyin. Dedi ki, argument demeyin, neyse faktlarla danışın. Faktlarla danışacağım. Dedi ki, Pompeo, biz Minsk qrupun əmsədirləriyik və imkan verməliyik ki, Ermənistan və Azərbaycan arasında yeganə vasitəsi Rusya olsun. Rusya və Türkiyə olsun. Bəli. Rusya və Türkiyə olsun. Və Türkiye'nin Müdafiye Naziri Hulusi Akar ne dedi? Bəyanatın bütün bəndləri Cumhurbaşkanından 8-dən 10-una kadar her gün oranın arasında danışıq gedib. Ona göre Türkiye vasitəsiydi orada. Görünmeyen vasitəsiydi. Yani masada bunu, değildi. Bunu Pompeo açıq şekilde koydu ortaya. İtiraz elədi. Türkiye'ni uzaqlaşdırmaq için Amerika Birleşmiş Ştatları elinden gelen elədi. Fransa elinden gelen. Cənubi Qafqazdan çıxışı. Söhbət hətta Rusya, dahi Amerika Birleşmiş Ştatlarının məhz razılığın F-16'lar Azərbaycanda olub. Amerika silahlardı. Amerika Birleşmiş Ştatları NATO'nun müttəfiqidi ABŞ. Türkiye NATO çətiri altında ABŞ'un müttəfiqidir və ABŞ'ın birbaşa Böyük Britaniya birbaşa dəstəyi ilə Cənubi Qafqazda Rusiyanın geostrateji mövqeyinin zəiflədilməsi istiqamətində Türkiyə ciddi dəstək verir. F-16'larla bağlı hesab edirsiniz ki, Birleşmiş Ştatların qərarıydı yoxsa Türkiyənin? Türkiyənin qərarıydı və Birleşmiş Ştatlarında razılıq olub, Böyük Britaniyanın da razılıq olub bu məsələdə. O, çünki onlar o yenə şayələrdir. O ehtimallardır. Hardasa getdim o informasiya. Hansısa qəzetə istinad edə bilərsiniz? Hər şey qəzetdə her şey yazılmıyor. Ancak ben sizin şey deyim. Ben sizin vakti deyim. Ama gel taraftan bize xeyli onda təzik olmuştur mesela ona göre. Prezidentinin milli təhlükəsi məsələləri zürü köməkçisi Robert O'Brien. Ben. Bilirsin ne dedi oktyabrın 31-də? Türkiye'nin vasitəçilikdə ve sülh yaratmada iştirakı Amerika ve Ermənistan için kabul edilməzdi. Özünü Ermənistandan ayırmadı. Götürdü. Biden'in beyanatı var. Diyor ki Türkiye oradan çıkmalıdır. Pompeo'nun beyanatı var. Türkiye'nin artan nüfuzu bizi narahat edir. Siz ne danışırsınız? Amerika Birleşmiş Ştatlarının Türkiye elədiklerini mən saysam birisi böyle bir siyahı olar. Türkiye karşı elədiklerini. Bilirsiniz. Bunlar bilmirsiniz. Bu meseleleri bilirik. Ama geostrateji, Cənubi Qafqaz, Mərkəzi Asiya siyasetinde həmçinin ABŞ'la Türkiye arasında bəli yaxın şərtdə PKK məsələsindən ciddi fikir ayrılıqları var. S-400'la bağlı fikir ayrılıqları var. Amma bu demək deyil ki, NATO çətiri, həmçinin Yunanistan məsələsində, Şərqi Aralıq dənizində Türkiyənin müstəqil siyasəti, Cənab Erdoğan'ın Türkiyənin artıq beynəlxalq müstəviyyə ölkə statusuna gətirməsi, bəli, böyük Amerikanın narahat edib bu məsələlərdə. Bu məsələ, amma o demək deyil ki, NATO'da Türkiyə ABŞ'ın Cənub-Şərq cinahında strateji müttəfiqidir. Həmçinin Cənubi Qafqazda, Mərkəzi Asiyada tarazlaşdırılmış müttəfiqidir və dediğiniz Biden'di, elbette ki Biden'di, sonra onun dövlət katibidi. Biden de ermeni lobisine yakın biri olub. Biden 97'nin düzelişini Azərbaycan tətbiq edənlərdən biri olub. İndi onu ləğv elədiyən də birilliyi müddətində. Ama dövlətin öz siyasetleri var. Daim həmin siyasetler kalmır. Siz dediğiniz əvvəl olub. Artık Amerika Birleşmiş Ştatları hazırda konkret olarak Cənubi Qafqazda Azərbaycan çok ciddi dəstək verir. Məhz bugün Azərbaycan səfirinin Ağ evdə Biden tərəfindən qəbul edilməsi Ermənistan səfirində qəbul olunur. Olsun.
deməli Cənubi Qafqazda Amerikanın yeni bir strateji siyasəti formalaşır, yeni mərhələ formalaşır və Amerika Birləşmiş Ştatları Cənubi Qafqazda Ermənistan ve Azərbaycan arasında sülhün əldə olmasına ciddi vasitəsidir. Mən xahiş edirəm sizdən. Milli müdafiə haqqında qanunda Azərbaycan əleyhinə deyilən 2-3 bəndi deyəsən. Xatırlamıram. Siz yəni dövlətin taleyini, mən sizə deyim onda. Birinci, bir maddə Azərbaycana əsir olunub. Və başda bilirsiniz nə yazılıb? 27 sentyabrda Azərbaycan Türkiyənin və İslamçı yaralıqlarının köməyi ilə arsıqlar mühabidə dövlət katibi, dövlət departamenti hər xatırladım. Dövlət departamenti yox, qanun qəbul ediblər. Milli müdafiə haqqında qanun. Bu günlər Amerika Birləşmiş Ştatlarının prezidenti 97-ci düzəlişi birli müddətində dayandırdı. Və bu illəri Novruz bayramında, həmçinin may ayında, Respublika günündə, Bakı İqtisadi Forumunda Biden'e cənab prezidente gönderdiği məktublara baxın. Orada ama 97 tamamıyla ləğv olmur ve mən elə yeri gəlmişkən Don Frit... Bu qətnamədə qanunlardır. İndi mən sizə sadalayım neler yazılıb orada. Çox gümək oxumuyorsunuz. 27 dekabrda imzaladı prezident. Her iki palatadan keçib. Ve orada Azərbaycan müharibəni başlamaqda günahlandırır. Əsirləri işkəncə verməkdə günahlandırır. Fosforlu silahlardan istifadə eləməkdə günahlandırır. Qadınlar, qadın erməniləri cinsi istismara məruz qoymaqda günahlandırır. Və üç hesabat hazırlanır. Erməni hüququ üçün dərkin dövlət departamenti qətnamədə onlar qəbul ediblər. Azərbaycan təhsil məsuliyyətiniz olsun. Qanunu, yenə deyirəm, oxumuyursunuz. Qanundur o. Mən sizə yenə də deyirəm. Mən sizə yenə də deyirəm. Buyurun, tam deyirəm. Əgər, baxın, əgər qanun olsa, bəyanat verin və gedin siyasətdən. Olmasa mən üzr istəyəcəm sizdən. Bax çıxıb, göstərəcəm qətnamədə. Bir dəqiqə imkan verin. Bax burada kanalın televiziya qarşısında deyirəm. Əgər siz dediyiniz düz olsa mən siyasətdən gedirəm. Mənim bu siyasətdə qalmaq haqqım yoxdur. Ancaq əgər bu qanundursa ki, bu qanundur, onda bu qədər məsuliyyətsiz olmayın. Bax gedin biraz oxuyun. Fikir verin. Və üç hesabat hazırlanır. Siz bunlardan heç narahatçılığınız da yoxdur. Hesabat başqa, qanun başqa. Hansı hesabatlar hazırlanır? O siz dediğiniz hesabatlar hazırlanır deyin mənə. Siz dediğiniz dövlət departamentinin hesabatlarında olur. Bir də kongresin qəbul etdiyi qətnamələrdə konkret olaraq ABŞ-ın belə politoloqluğu xahiş edirəm. Yəni belə ki bu mübahisənin sonu olmur. Amma mən istərdim ki yenə də deyim. Mən deyirəm ki qanunda nəzərdə tutulub ki üç hesabat hazırlansın və iyunun axırında bu təqdim olunmalıdır bu hesabat. Bəli. Üç hesabat. Bunu özü hazırlayır dövlət departamenti və Pentagon. Pentagonla dövlət departamenti Azərbaycana siyasəti həddindən artıq müsbətdir. Ağ evin Azərbaycana qarşı, həmçinin kongresin Azərbaycana qarşı siyasətinin müsbət istiqamətinə yönləndirilməsində Pentagonun xüsusi göstərişi var. Həmçinin dövlət departamentinin də siz bu qədər Amerika Birləşmiş Ştatlarını kiçiltməyin. Amerika Birləşmiş Ştatları onu da gəlin. Nənə mən bir sual bayaqdan vermək istəyirəm. Azərbaycan müstəqilliyinin biz qarantıyıq. Aydındır. Amma Minsk qrupuna Azərbaycan rəsmi Bakının mövqeyi bəllidir. Düzdür müharibədən sonra və Don Frit yəni Bakıya gəldi. Bakıdan sonra Elə bir açıqlama verir. Yəni, çünki bu... ermənilərin qulağına xoş gəlmək üçün yəni, nə qədər ehtiyac var? Nə qədər? Yəni ki, bu dövlət departamentini təmsil edir. Biz dövlət departamentini danışırıq. Yəni, yəni Azərbaycan dəstəkləmir, amma buna baxmayaraq biz dəstəkləyirik və yola davam edirik. Yəni bu suveren dövlətə qarşı çox böyük tərbiyəsizlik, həddini aşmaq deyilmi? Mən onun öz subyektiv fikri kimi qiymətləndirən Amerika Birləşmiş Ştatlarının Minsk qrupu ilə bağlı siyasəti bizə bəllidir. Andrew Schofer Minsk qrupundakı nümayəndəsini artıq Cənubi Qafqaz üzrə təmsilçi göndərib. Yəni, subyektiv fikri burada da bizim xoşumuza gəlsin deyə niyə səsləndirmirlər? Erməni lobbisinin yaxın adamıdır. Ermənilərin qulağına xoş gəlmək üçün o ifadəni işlədib. Hesab edirəm ki, Amerika dövlətinin birbaşa rəsmi mövqeyidir. Yəni, Minsk qrupu ilə bağlı subyektiv mövqeyidir. Subyektiv mövqeyidir. O, Amerika Birləşmiş Ştatlarının rəsmi mövqeyidir. Mən sizdən özür istəyirəm. Buyurun. Minsk qrupu nə vaxt yaranıb? 1992-ci ildə. Ayda deyə bilərsinizmi? Ay, çox bilmir heç kim onu. Buyurun, buyurun. Siz də bilmirsiniz onu. Siz deyin, deyin. Heç Minsk qrupu yaranmıyor. Həm də bilirsiniz. Heç Minsk qrupu yaranmıyor. Ayın, bax. Siz ki danışmışsa, aptalı mən. Həmçinin burada mən imtihan verməyə gəlməmişəm. Siz mənə sual verirsiniz, deyin. Belə olmur, axı biz mübahisə aparmıyor. Siz mənlə mübahisə edirsinizsə, baxın, Minsk qrupu haqqında anlayışınız yoxdur. Anlayışınız yoxdur. Minsk qrupu deyilən qurum yaradılmayıb. Ha, siz nə danışırsınız? Bir də qümkən mən icra eləyim də. Oxumayın, məndən öyrənin də bunları. Dəfələrlə Minsk qrupunu oxumasın. Minsk konferansı yaradılıb 92-ci il 24 martda. Minsk konferansı. Və 21 iyundə toplana bilmədiyinə görə... 94-də də. Bir dəqiqə, 94-də getməyin. 92-ci ildə
Həmin o konferansın həm sədri olan Rafaelli onları toplayıb İtaliyada və öz başına elan edib ki, Minsk qrupu var, qərar yoxdur. Yoxdur qərar. Və onun mandatı da yoxdur. Minsk qrupu həm sədri... BMT-nin Minsk qrupa mandat verib. Bir dəqiqə, BMT kimdir? ATƏT-in Minsk qrupudur. BMT-nin nə daxili var? Nə vaxt verdi? Nə vaxt verdi? İlli fikrimdən sonra, yenə də sizin mənə sual verir. Sizin hər şey fikrinizdən sual verir. Siz mənə sual verir. Oxuyun, ha, biraz oxuyun. Elə mən imtihan verməyə gəlmişəm. Deyirəm ki, BMT-nin... Xalqın qarşısında imtihan verir sizi. Siz səhv danışırsınız. BMT birbaşa ATƏT-in Minsk qrupunun Qarabağ münaqişəsində yönləndirilməsini formatlaşdırıb. Avropada Qarabağ məsələsi Avropada təhlükəsizlik məsələsinə ATƏT baxır. Mən də sizə izah edirəm ki, Minsk qrupu Rafaelinin öz başına qərarınla elan olunub. Yaradılma tarixini dünyada bilən yoxdur. Bax, bu günlərdə Xarici İşlər Nazirimiz də dedi. 92-ci ildə yaradılıb. Nə vaxt yaradılıb? Bunu bilən yoxdur, çünki qərar yoxdur. Qərar yoxdur. İndi də Minsk qrupu ləğv eləyə bilmirik. Niyə ləğv eləyə bilmirik? Qərar var ki, ona görə. Yox, çünki Amerika Birləşmiş Ştatları. Yenə də sual verəcəm ki, konferansı kim yaradıb? İndi deyəcək ki, Rusiya ilə Ukrayna arasında Minsk qrupu da... Minsk konferansının yaranmasının qərarı kim verib? Kim verib onu? Mənə sual vermir, siz mövcudur. Bilmədiyiniz şeyin yanı mübahisə edirsiniz. Minsk konferansının yaradılması haqqında qərarı ATƏT-in Nazirlər Şurası verib. İndi ATƏT-in Nazirlər Şurası da bunu ləğv eləməlidir. Ancaq ləğv eləməyinə də Amerika mani olur. Müttəfiqləri mani olur. Problem bundadır. Abdal mənim, yəni gəlin. Amerika mani olur, Amerika dağıdır belə. Çox xayş edirəm. Yəni mövzudur belə. Sergi Lavrov nə deyir? Dedi, qərb istəmədi Minsk qrupunun fəaliyyətinə. Və biz də istəmədik. Və Ukrayna ilə bağlı belə deyək ki, əslində mövqələr kifayət qədər haçalanmışdı və gələcəkdə faktiki nüvə müharibəsi elan etmək həddində olan tərəflərin eyni formatda davam etməsi inandırıcı görünmürdü. Amma biz bugün nəyi gördük? Domfrit və yaxud biz yalnız Domfritlə məhdudlaşmayaq. Bu həftə Paşinyan Almanyanın Ermənistandakı səfirlə görüşdü və orada da status məsələsi dedi açıq qalıb. Ondan sonra bu məsələ ilə bağlı ki, artıq rəsmi İrəvan yalnız və yalnız münaqişənin həllini Minsk qrupu formatında görür və Almanya, rəsmi Berlin də buna dəstək verir. Yəni ki, başqa format tanımır. Əslində, qərb deyəndə, ümləşmiş qərb deyəndə də onların mövqeyi ortadadır. Avropa parlamentinin mövqeyini biz bayaq toxunduq. Dövlət departamentinin rəsmisidir. Almanyanın səfiri hər halda özünü təmsil eləmir və subyektiv fikir deyil. Yəni, bu baxımdan. Amma Lavrovun biz yanaşmasına baxanda nə gördük ki? Yəni, bir növ bizim üçün də bitmiş. Yəni, baxımdan, hətta Domfridin açıqlaması oldu ki, baxmayaraq ki, Ukrayna ilə bağlı mövqələrdə bu dərəcədə toqquşma var, biz Qarabağ münaqişəsinin, yenə də o münaqişə ifadəsini işlətdi ki, yəni tamamlanması baxımından gələcəkdə bir formatda əməkdaşlıq edə bilərik. Yəni, mövqələr, baxmayaraq, bugün bizə bu qədər ehtiyacı var ələ qərbə. Bu məsələ, yenə deyəm, çox diqqətlə öyrənilməli məsələdir. Azərbaycan Prezidentinin 11 yanvarda müsahibəsi var. Deyir ki, Minsk qrupu həmsədləri arasında fikir aylığı var. Təbii ki, fikir aylığı Amerika ilə Fransa arasında deyil ki, Rusiya ilə onların arasındadır. Rusiya Minsk qrupunun fəaliyyətini istəmir. Azərbaycan da istəmir. Yəni, mövqələr üst üstə düşür. Rusiya istəyir, indi istəmir. Bir dəqiqə, bir dəqiqə. Azərbaycan həmin 11 yanvar müsahibəsində Azərbaycan prezidenti deyir ki, biz imkan vermərik ki, Minsk qrupu Qarabağ münaqişəsində müdaxilə eləsin. O cür qəti dedi. Rusiya niyə istəmir? Çünki tək başına həll eləmək istəyir. Şərik istəmir özünə. Yəni, öz patronajlığı altında. Ukrayna hadisələri bir bəhanə oldu. Rusiya onsuz da istəmirdi ki, Minsk qrupu qalsın. Biz də istəmirdik. Ancaq Amerika Birləşmiş Ştatları. İndi mən sizə bir şeydim. Vahid mən. Dövlət departamenti, dövlət katibinin mavinin bəyanatını subyektiv fikir kimi izah eləmək. Yəni, mümkündür mü? Sözün bitdiyi yerdir bu. Bəyaxud belə deyək. Ola bilər. Subyektiv ola bilər. Kimdir o subyektiv fikirindir? Bu vəzifələ qaldı. Biz oxşar məqamı, biz Lavrovun bəyanı dilindən gördük ki, çox xayş edin. Fərruh məsələsində... Amma nə oldu? Dalı ardıca nə baş verdi? Zaxarova, Xarici İşlər Nazirliyi dərhal reaksiya verdi və bizim... Amma nəyə görə təksib verilmədi? Nəyə görə belə deyək ki, siyasətində verilən bəyanatlar ancaq prezidentlərə şamil olunur. Məsələn, Biden müəyyən dərəcədə qeyri açıqlamalar verəndə, məsələn, Rusiya barədə müəyyən
açıqlamalar verəndə sonra onu geri götürülür və təhsil verilir. İndi ABŞ-ın müəyyən rəsmlərinin bu kimi açıqlamalarında yani heç bir məsuliyyət daşımır və Amerika Birləşmiş Ştatlarına elə bir təhsil bəyanatına rast gəlməmişdir. Ənənə yoxdur. Ənənə yoxdur. Bəli, ənənə. Çünki belə bir kim Şafinin müavininə mi təhsil verməli idi? Ənənə yoxdur, elə bir şey yox. Əslində nə qədər normaldır? Qaldıysa, yox, əlbəttə ki, normal deyil, əlbəttə ki. Yəni, əgər qarşı tərəfdə çıxır, onlar 4 cümləlik bəyanat verirlər, 4 cümləni özü əzbərləyib deyirlər. Yəni, rəsmi adam öz subyektiv fikrini deyə bilərmi? Yəni, Amerika kimi oturmuş ölkədir. Ermənistan-Azərbaycan münaqişəsi artıq bitib. Və Amerika Birləşmiş Ştatları hazırda, ümumiyyətlə, məhz Biden'da məşrubunda artıq Dağlıq Qarabağ, Qarabağ münaqişəsi ifadələri işlənmir. Amma biz Rusiya Prezidentinin Putin'in çıxışlarına baxdıqda, Paşinyan da qəbul etdik də burada Ermənistan-Azərbaycan münasibəti və yəni onlar Qarabağ münaqişəsi adından istifadə edirlər. Xarici siyasətin kursun müəyyənləşməsində Dövlət Departamenti aparıcı xətti, amma Dövlət Departamenti üçün münaqişə bitməyib. Dağlıq Qarabağ ifadəsi və münaqişə. Hətta Tracy ABŞ-ın Yerevandakı səfiri də dəfələrlə Dağlıq Qarabağ münaqişəsi qeyd edib bu məsələlərdir. İndi o həmin səfirdə dəyişilir. Əlbəttə ki, bu ABŞ-ın səfirlərində və yaxud Dövlət Departamenti müəyyən işlərində bu ifadələri eşidirik. Amma dövlət katibinin, prezidentin bəyanatlarında, Azərbaycana yazılı müraciətlərində konkret olaraq bu ifadə işlədilmir və Amerikanın da marağındadır ki, Ermənistanla Azərbaycan arasında sülh olsun və Zəngəzur dəhlizi açılsın. Amerikanın birbaşa Cənubi Qafqazda prioritetlərindən biridir. Aydındır. Amma Rusiyanın deyil. Amma vaxtımız məhduddur. Mən istərdim bir neçə məqama çox lakonik cavab verək. Rusiyanın mövqeyi ilə bağlı. Aydındır. Amma biz bu həftə sülh məramlarını xəritəsində yenə də Stepan Akert ifadəsinin yəni önə çıxdığını gördük. Bu, yəni bu baxımdan Rusiya sülh məramları Dövlət Departamenti kimi muxtar bir qurum olaraq öz mövqeyini ortaya qoyur, yoxsa Kremlin mövqeyidir. O cümlədən Lapşin bu həftə Xan kəndinə getdi. Yəni bu öz başına ola bilərmi və yaxud indiki məqamda bizə bir təzyiq, əzələ nümayişi və yaxud yəni bunun arxasında hansı maraqlarda indiki əsas bir məqamda? Rusların bu cür davranışları kifayət qədər olub. Bəzən bizim etirazlarımızdan sonra dəyişiblər. Bəli. Ona görə, Amerikadan fərqli olaraq. Ancaq indi baxın, Amerika Birləşmiş Ştatlarının demək, mövqeyi Qarabağ məsələsinin ortadadır. Paşinyan nə dedi? Dedi ki, qərbdəki dostlarımız mənə məsləhət gördülər ki, plankanı biraz endirim, biraz endirim. Yəni, müstəqillik istəməyək, ən yüksək status deyək. Və eyni mövqeyi Amerika Birləşmiş Ştatları keçən il, Müdafiə Nazirliyində keçən müzakirələrdən sonra ortaya qoymadı mı? Qarabağ üçün Dayton sazişi planını təklif eləmədi mi? Yəni, bunların hamısını maraqlanmaq lazımdır, bunların hamısını izləmək lazımdır. Və Dayton sazişi nə qədər təhlükəlidir, bunu da bilməlisiniz. Ona görə Amerika Birləşmiş Ştatlarının Azərbaycana və Türkiyə qarşı elədiyi, elədikləri, yenə də deyirəm. Rusiya bizə eləyir, bir Amerika bizə neyini? Rusiyanın hər şey aydındır, Rusiyadan niyə danışırsınız? ABŞ oturub o kəlifada Amerika bizə neyini eləyir? Adi sözlər işlədib, ifadələr işlədib də. Bəzən Amerikanın bir bəyanatı, yəni bir çox hallarda sitasiyonu. Amma bugünə Rusiya Qarabağda Qarabağda Rus hizması Amerika yaratmıyor və Rusiya yaradıb. Orada Rus hizması 99-cu ilə yaradıb. Qarabağda yaradılıb. Və Amerika yaxında olsa deyil, mən əminəm ki... İndi də onu fəallaşdırır. İndi də onu fəallaşdırır. Niyə fəallaşdırır? Və həmçinin sülməramlar indi qeyd edim ki, artıq dəhlizə Azərbaycanın mülkü maşınlarına ciddi problemlər yaradılar. İndi 6 bazar bu dəqiq Azərbaycan vətəndaşları 3-cü günə kimi gözləməlidirlər. Az susuz qalıblar həmin dəhliz yolunda. Rusiya sülməramları Azərbaycan təzyiq edirlər. Yəni bu qədər aptalı müəllim. Aydındır, çox sağ olun ki, qızğın debat oldu. Hər birinizə təşəkkür edirəm, maraqlı fikirlər səsləndi. Bir daha xatırladım ki, studiyamızın bugünkü qonaqları Azərbaycan naminə Alyans Partiyasının sədri Abutalıb Səmədov və Milli Cəbhə Partiyasının sədri müavini Məhəmməd Əsədullazadə idi. Salamat qalın.